bütün nə bizi bizə inanıb bu stadiona gələn bütün media işçilərinə bütün azarkeşlərimizə öz təşəkkürümü bildirirəm. Ki, bizi tək qoymadılar, biz də Allahın izni ilə yəni istədiyimizə nail olduq. Bara heç vaxtan qələbəyə alışamadım. Bir az çətin oldu. Yəni biz bilirdik, Maltaya qarşı çətin olacaq. Çünki öz özləri fikirlədirsik ki, 5 şəxslik oynayırdılar, sonra 4 şəxslik riski getdilər 4 maçlıq oynadılar. Yenə də yəni təhlükəli anlar yaşatdılar moməntməmizə. Ağır oldu bizim üçün, amma şükürlər olsun Allah ki, yəni, istədiyimizə nail olduq. Xüsusən ikinci hissənin sonlarına yaxın rəqib daha çox sıxmışdı sizi. Artıq 1-0 öndə idik. Biraz biz risk etmək istəmirdik. Rəqib də artıq risk eləmək istəyirdi. Mütləq qozurdu. Çünki yəni belə Geri çox pas ötürürdüz. Yəni kriminal zaman geri olurdu. Bu başqa bir göstərici deyil, yoxsa Siyans. Yox, geriə yəni məqsəd demir, geriə məqsəd bizə tapşırır və ki, çatdıqınız qədər top saxlayın. Bizdə o ortada daha çox idi var. Yəni hər pası qabağa oynamaq məcburiyyət deyil, həm də mümkündür. Ona görə də topun bizdə qalması daha yəni ki, bizim komanda biraz e, güclüdür. Top bizdə qaldıqca rəqib daha çox təsir. Yəni, bu da e, bu momentdən də istifadə edib yaxşı ataklar qurmaq olar. Fikir verir sizə qolda da yəni ki, Bəli, biz top saxladıq, top saxladıq. Sürətdə olmamaq imkanımız oldu, Allah şükür oldu. Amma səncə erkəq gol olmasa, yəni bax bu oyunla biz Malqanı məğlub edə bilərdik. Əlbəttə, yəni elə bilərdik, elə bilməzdik deyəndə, yəni elədik artıq. Artıq elədik. Əlbəttə, yani, bunu fikirləşmək lazımdır. Düşünürəm ki, indi yani bizim qədərimizdə var idisə, erkən vurmasa alıqda, sonra oyunun axırında vurub beynə qalib gələcəkdi. Çünki daha çox stendlərə biz yendik. Əvvəlcə onlarla belə deyim, müqayisədə komanda çox tənda xoş oyun oynayır, rahat oyun edir. İstər paslarda, rahat diapozedir. Əlbəttə baş məscimizin də göstərişi idi yani, yani, ki, yəni heç bir basqıda, bir basqı yoxdur üzərimizdə. Yəni ki, çıxıb sakit çıxı, futbolumuzu çıxı, oynamalıyıq. Bu da baş məscimizin tapşırığı idi ki, sakit Sabırlı futbol oynamalıyız. Ve bunun da neticesinde netice kazandık. Şükürler olsun. Sabir Sağ olun. Ya.